kanala abone olmağı və bildirişlər açmağı unutma. Tak, missiyamız nədir? Birinci qorumanı keçiririk, sonra gedirik, hə? Yoxsa birbaşa? Aha, 30 ad götürmürük, birbaşa evə. Birbaşa evə ya. Birbaşa evə gedək. Qaydanda götürərik otu. Bəs şeyi... Otu qaydanda götürərik. Gülləni söndürmürük bəs. Söndürürük. Söndürürük, yol buradan başlayırıq. Mercedes oxşadıram, mən nəsə bu təyərənə, amma nəsə. Əla, nə Mercedes, mən eşşək arasını oxşadıram da demişəm. Ala, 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 ala. Ah, vəsə, düşdüm. Çox uzaqda düşdüm amma. Hə, deməli missiyamız nədir? Gedirik birinci şeyi söndürürük, vışqanı söndürürük. Ölməyə, biz gedirik, ölməyə. Ölməyə, ölməyə, biz gedirik, ölməyə, ölürüksə kreativ ölək. Biz gedirik, ölməyə. Bir dənə kreativ mahnı qoyun. Bir dənə kreativ ölüm mahnısı qoyun. Asa, efsa. Bunlar bunlar, vururum bunları. Tabii ki. 3-2 ilə. Gəl bura. 3-2-1. Gəl bura. 3-2-1. Gözə gözə. Şo, haqq elədik. Qutardı. Əmən nəyəm, əmən bilsiz nəyəm. Baf, nə bilmişdiniz siz? Öldürək buradakı var. Yə, lazım deyil. Amıq, hara get, getdiniz ki? Buradayım. Buradakı gədələri öldürmürsünüz? Onlar lazım deyil. Mən onu soruşuram bilə. Qaydanda, amma yox, qaydanda poxa qarışacaq onsuz da. Burada bir nəsi var fırlanan kameranın yanında, onu vurun, öldürün. Öldürəmməz. Loxlar, loxlar. Loxlar yox, mən idim, mənim. Abişim, köhnə strategiya ilə davam edirik. Kameranı partladırıq, adamı öldürürük, adamları da dost. Bayaq öldürə bilmədiyiniz adamı da öldürürük, sakitcə arada cıra-cıra, camatı qıra-qıra gedirik. Kameraları partlatmırıq. Tak, indi temaya baxın. Mən sniper falan çağıracam arada. Mənə deməmiş heç kimi güllələməyin indən sonra. Və maşına minmək düzgün seçim deyildi bu arada, çox səsli çıxır. Məncədə. Tak, buradakı kameranı vuraq. Buradakı kameranı vurarıq. Adam da vurarıq, kameranı da vurarıq. Çünki... Vurdum. Vurdum. Kameran vurdum, yoxsa adamı? Yox, kameran yox adamı. Gözdən da kameranı vurum. Əslində, belə baxanda kameranı vurmağa ehtiyac yaramayacaq. Bax da, son moment gör, son moment dönməsə vurmağa mənası yox. Dönmür, gedək, dönmür, dönmür, gedək. Onda gəlin, çolluqlarla, beşəliklə gəlin. Nice. Getdi. Yazıq bir dənə bip edə bilirəm. Heç bip də eləyənmədi. Dən, gözdə qoya, xərtiyə baxım. Düz gedirik. Qabaqda bir dənə kamera var, bir də post var. Postu keçə bilməyəcək təbii ki, postu çünki adamları qırmalıyıq. Mən sniper çağıracam postonda. Post. Adam var, adam var. Biz adi adamdır. Mən postumda. Tak, mən burada sniper çağıracam, gözdə. Getmirik, sniper çağıracam. Gözdən də burada çağırın, çağırın sniper. Burada heç kim vurmasın, oyatmasın onları, vurmayın. Sniper çağırın. Gözdə gözdə adam var qabaqda, onu tez öldürmək lazımdır, görsəz. Adam çoxdur, gözdə. Yox, mən bir dənə görürəm. Həbsi, həbsi, tutdum onu, gözdə sniper vursun. Yuxarda bir də var, əylə, əylə, əylə. Qı, qı, qı. Basıram, qı, oldu. Hə, oldu. Nə oldu, niyə var? Gözlüyün, gözlüyün, gözlüyün. Heç bir bura baxmır, rətabə ki, vurmayaq kimi yazılır. Qabaqda nə qədər adam var, ha ki? Baxmır, çəlki, kesib, getdi, mən vurdum. Sniper. Aha. Gözlə, gözlə, qabaqda, gözlə, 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 böyük əhatəsi. Gizlənin, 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 gizlənin. Gizlənin, əhatəsi böyük olan bir nəfər var orada qabaqda, gözlüyün. Hə, gördüm, o şeydir yəqin, qalanın üstündədir yəqin. Bu ikisini vura bilərik də, bu ikisini baxmayın. Bu ikisini vurun, hə, heç bir şey. Burası gözlüyün iki nəfər gəlsin, sonra vurun. Deyə şeyi gördüm, qullənin üstündədir, qıraqdakı qullənin.
Ha onu vurarım gözden. Gel brat şeydi Şahin gel biz ikimiz otluktan gidelim yorçısını öldürelim. Yok. Şu güllerin üstündeki gitti siz qıraqdakisini vurun. Sen sniperin varsa da bunları da vurdu da. Ama benim sniperim değil adamdır o aynı anda birini vurabilir. Yan yana olanları ikiniz vurmalısınız. Anahanı buldum. Biri bunun içindedir obisini bilmirəm. Bir onda bunu vurak gözde bir yedi nişan olurum. Gözde bence obisi yakınlıkta değil. Gözde. Bir. Ben sağ şeylerim sıtmayın. Ben içindekini. Hazır sağ. Ha. Bir, iki, üç. Üç, üç, vur. Bak yaşa. Vurdum. Helalsız. Kameraya sağ düşmeyin, kameraya düşmeyin, ketin. Kameraya düşmeden dağın üstünden kitabı qabaqda adam var, adamın adam gəlir qabaqda. Gözün sniperin aradan qaldırım onu. 2 nəfərdir axı, 2 nəfərdir. Vuranmadım. Vurdum. Arxadan, arxadan, arxadan. Tak, demək biz siz necə edirik? Bu qıraqla maşın gələcək böyük ihtimal, maşının keçmək lazımdır. Maşın çünki biri bir tərəfə gedəndə o birisi tərəfə də dönür. Gəlin. Gələndə də hücum fikirləşir. Aha, adam var burada, ehtiyatlı olun. Çıxmayın təpiyə çox. Tak, ehtiyatlı olun. Yücə demək olar ki, yolun. Kameralar söndürə bilərik, bu ışıqaya çıxıb. Gözdə sniper, sniper verdim, sniper verdim onu. Okey, okey, okey. Uzaqlar, nəsli, uzaqlar. Bir də bu de o qüllədə. Amma oldu, kimsə pozdu deyəsən şey. Halitə oldu, ev yox. Getdi, evə yaxınıq. Amma gəldilər, gəldilər, gəldilər. Necə pozulduq ki? Gördü da onun əhatəsi yanında eyni anda vurmadı ona görə. Sniperlə də dedim da sniper lazım deyil. Nəsə min min. Min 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 evə sür. O, sürücünü vurdum. Pilotu daha doğrusu. Öldürdülər. Kefələ, kefələ, kefələ. Elədim. Səhv sahəyə getdin, amma sarı dairənin içində durmalısan. Maşınla dayansam mı var, dayanmasam mı var? Açtım kapını, gel. Geçek. Neyini açtın? Elle. Bomba oyna. Yok abi, yani biz sahibde dayanında olmuştur, onu diyeyim. Dört saniye kalmış, partladı. Çok az gelmiş diyorsa, denen kamera bizim neyimiz lazım mıydı? Kamera yok, ha aslında ama yok lazım mıydı? Evde her yerde kamera var diye mecbur. Bir dakika, ben hiç öldü ölmüşüm diye ben bir tane canım var. Sizin bir tane, sizin bir tane öldürün özünüzü. Öldürek. Aha. Öldürün de özünüzü, ben de doğulum. Dəhşəydi, bak. Of, 1000 RP verdi. Şahin bu misiyaları keçənə qədər 20 level artdı. Ətəğa. Bir dəfəndən nə olar, açar bundan çıxsın da, sıraz. Ətəğa, bundan çıxıb ama. Bundan çox çıxıb o heç. Sağ ol uşaq. Aya, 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 bir dənə qoyanmadım da mən buna. Demdim. Xiyar silahı yoxdu, xiyarın silahı yoxdu, əlində boş əllə gəlirdi. Zor, zor. Sən öl, bildiyin prosta qaçır deyil, bir pampersi dolub. Kart yoxdu. Tak, açarı götürdüm, kartı tapın. Ne buldu? Yeah boy. Bomba atmaqdan da adam qorxur, qayıdıb özünə dəyər ölər. A, 3 qardaş idi, buna bax, 300 idi bunlar. I call this oğraşdıq. Hiss elədim.
Ne pes fantazasını öldü. Seriozla oynuyoruz ama çok deyip gülməklə. Kart çıxdı, kart çıxdı. Mukasa. 300 gəlləri uğraşdılar. Öldü, Yager öldü ama mən adi adamlar öldürür. Düş, tulan. Nice. Girin içəri. Ben bu kapını koruyacağım. Gidin. Sırayla. Ben bu kapını koruyacağım. Ya madrasa faillarını götürəndə orada kod deyir. Ha, kodu yaddan çıxarmayın. Bitir o. Arxan bir qorusun. Arxan şayısan qorusun. Ben qoruyacağım. Mən də lifti açıram. Açıldı. Açıldı. Yaxşı, sən get, mən qoruyacağım. Birimizi qorumalı yoxdur ama özür dilerim. Gelin. İkimiz birden tesis atsın her şeyi. Canım necədir? Yarım çıx. Mənim canım belə də yarım çıx. Məndə də azdır. Neyini? Götür də götür, fərqi yox, götür. Sən get, mən yemək yiyəcəm, get. Mən də yemək yiyəcəm. Hə, burad, indi qorun, mən yemək yiyəm. Ye. Inventory. Gəlin bura. Gəlin. Mən qoruyuram, siz gəlin. Açın otağı. Sən qoyursan? Yox, qoruyalım da. Sox. Sox. Sox, gəlin içəri. Bir nəfər girəcək. Bir çıxaq sonra. Bastıq, qırmızı şeyə. Uy, bile iki tane koydu. En son. Buraya girmirik. Aha, gir. Burası bana hardan koydu? Yanda, gözle. Canım az. Onu bir tane gülleyin. Ay seni qaraq şakalat da. Mən öldüm. Ölmə. Kes arxaya. Baseynə girdim çimməyə. Heçmişəm. Canın dərmanıdır falan. Adam var burada deyəsən. Yoxdur. Burada var. Var. Çıxanda qabağımızda biri olacaq. Bax görsən, you don't have required equipment. Dedim biri var. Nə deyir ki orada? Deyir heç nə. Dağcılıq ləvazimatı lazımdır. Hədə heç nə, burdan çıxırıq. Adam var, öldürdün, qəşək. Biri də var. Biri də olacaq, hə. Yıxılıb. Əfsanəyə biz. Hamı girməlidir. Tez, Sarıya gəl. Niyə açılmır? Lider confirmdir. Vurdum da, yeni vurdum. Nice. Uff. Bu nədir ala, bu nə səhər? Bəllər təbrik edirəm. Mən də təbrik edirəm. Sizə bilmirəm, mənə 2 milyon polunu bəsdir. Evet, təbrik edirəm. Aa, necə keçdi ala, özə bütün canlar qalmış. Əsas indi burdan çıxmaqdır. Sadəcə hələ ortad alacaq. Helikopter çağır. Çağırdım. Neyini burada? Maşın gələcək, gedirik yolda nəşəni götürürük. Doldururuq, daha doğrusu mən dolduram. Nice. Helikopter çağırmışam backup kimi. Gəlin. Aa, o maşında bizi vuracaqlar, valla vuracaqlar. Mindiz? Olsun babaş, sən də başqasına min, ayrılaq. Elə də şanslarımız daha çoxdur. Xəritədə kimimiz buraxıb qoyur. Şahin şəhərə qoy xəritədə. Nə işə olan yerə. Nə şey qoy, sarıya qoy, ev yoxdur, biz tapar buranı. Sarıya qoy, sarıya. Düşürdüm özümü öldürməyə, qoymadı, heç əziyyət çəkdim.
Aynen. Ve vurdu. Bak buradayım. Bak sahile bak. Sula sözdü. Şu helikopter gitti. Heba! Sula sözdü. Uzayacak. Bir de geldi. Daha tez ol. Gel daha. Gel yanıma. Gözle gözle geldim. Gözle sakla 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 sakla. Efi vurmuşam da gözde. Aha kalkmır. Daşın üstüne çıxır. Bir de. Gözde. Şu. Bin. Gözde. Ay göğe aha. Gözde. Yes. şükür. Qalx, indi havada partlatsın. Congratulations. Sürə, Allah, bu vertolyot da gəldi. Da gəlir. Günəşə doğru bilər. Ay, qalx, vertolyot çox qalxanmır. Kütlənir ya, bu arada. Daha geçti. Vertolyotu partlattım tapancayla. Ona bak. Mende xeritede sarı nöqtə getdi. What? Wait your team to escape yazır ha sende. Yo şey yaz. Sarı nöqtə yaz. Sen ölmemsen. Perfect. Ölmüş ha. Perfect değil. So? Ha. Şükür. Bir 2 milyon idi hədəf, bir yarım da pis deyil. Babaş əvvəldə belə edir. 4 milyondan aşağı olmasam. Aşağı olsa mən görmürəm oyuna. Şey var ya, o şirəkin şəkli. Oğlanıqda nə olacaq? Nə olacaq ha? Şahin yoxdur, bax ikimiz gəlmişik. Mənim gözümün altı babişə qaradır. Biz davay bazar sumkasını aç görüm nə gətmisən mənə. Biz bu yolda bir yoldaş kadayla bulduk. Ona da var, dildodur. Nə oldu, həyəcanlandı olan? Bırak bu qədər qız tapıb həyəcanlanmayıb, axı bir dildoya rahatlar. Aa, papasına zəng edir ki, failları uğurladıq bizdədir. Şərəfsiz deyək abi. Bizi koruyan bir helikopter gelmişdi o oyunda. Hə. Mən bir tane nə gəlir aklıma. Bunlar bizə nəsə götürə eləyəcəklər. Abi üçü get abi ya bax. Pulumuzu verdi. Görmədin qaqaş konvert gətdi cibimizə qoydu çek. Valla bir yarım milyon o boyda çekə yerləşdi ya. Çek da çek. Çekə yazırlar. Bu kadar şeyi biz yandırıp bunu yandırmak için aldık diye. Diğerden biz yolda yandırardık da o da sumkada yer tutmazdı. Ne böyle bu? Aaa thank you dear. Çok sağ ol. Aaa çok... Aaa anası bildin şimdi. Ay... Bir dakika anası... Reverend... Gel geldiler diye bay diye bir tane. Bu ne baş verdi? Abi dəqiqə açdım, beynim yandı. Çatdı 700 min. Nice. Cəmi 700. Oyundan çıxandan sonra əlavə bonus da verəcək. Deyəm mən başa düşmədim. Nə baş verdi? Orada niyə baş elə şəkil var idi? Deyəsən qaqaş mamasının qeyrətinə görə bizi göndərmişdi ora. Başa düşdü. Şahid dirirdi. Sırası pul adı çəkiləndə. Bu nə bəs fantom bitdə durmuşam. Ona bax. Ayda. Bunlar içdilər biz içmədik. Bunlar içdilər biz içmədik. Pavel 31 min pul verdik. Şahinə 600 min. Babaşa 700 min. Mənə 200 min. Bir dəqiqə babaşa niyə 700 min ki? İndi 200 minin 150 minini gev şampona verəcəm. Sənə nə qədər verdi ki? Mənə 238 min. Mənə 600
Mənə sən də 100 min az verdi. Səndə niyə görə çıxıb ki o qədər pul? Allah 200 min də mənə bonus verdi. Sizə də verməlidir. Mənə 200 min yox. Ha, verdi. 200 min bonus verdi. Hamıya 200 min bonus verir. Bir şey deyim, Şahin'e ne oldu verdi? Şahin'e deyil oldu verdi. Şahin yəqin ölüb deyə cərimə tutub, nə biləm.